5-ci yerdə Bakı Avrasiya Universitetidir. 1992-ci ildən fəaliyyət göstərən universitetdə imtahan sessiyalarında rüşvətin ayaq açıb yeridiyi barədə dəfələrlə məlumatlar yayılıb. Son günlər mətbuatda gedən yazılara əsasən universitet rəhbərliyi manatın məzənnəsinə hörmət əlaməti olaraq qəbul imtahanları zamanı Bakı Avrasiya Universiteti tələbələrinə xüsusi güzəştlər təhsil haqlarında endirimlər edir. Amma dünyada havaya heç nə olmur. Təhsil alanların bildirdiyinə görə sonradan bu güzəşt onların burnundan, belə desək, gətirilir. Qiymətlər isə 200-300 manat arasında dəyişir. Hətta rektor köməkçilərinin və dekanların nisiyə dəftəri olduğu iddia edilir. Belə də iş olar. Sən eləsən bu xarabada böyük kişi yoxdur da. Ayağı bu ki, bir addım kənara qoyursan, çatan qiymətini yapışdırır üstünə. Əslində, imtahanlar kompüterdə verilir. Güya şəffaflıq təmin olunur. Lakin, kosmetik xarakter daşıyan elektron imtahandan göstərilən nəticələr əhəmiyyət daşımır. Tələbələr elə vəziyyətə salınır ki, onlar dekanlarla, metodistlərlə təmasa keçərək semestr imtahanlarının qiymətlərini həll etməyə çalışırlar. Universitetin əksər vəzifələrində rektorun qohumlarının çalışması təsdiqini tapıb. Nazim Hüseynli oğlu Günhan Hüseynlini universiteti prorektor, qızı Nigar Hüseynovanı isə icra aparatının rəhbəri təyin edib. Universitetdə bütün idarəçilik Günhan Hüseynlinin əlindədir. Uşaqda fərasətə bax, maladəs sənə. Heç bir pedagoji təhsili olmayan Günhan Hüseynlinin uğurlu fəaliyyəti nəticəsində bir zamanların ən yaxşı ali təhsil müəssisələrindən biri olan Bakı Avrasiya Universitetini tanınmış alimlər və təcrübəli müəllimlər tərk edib. Bakı Avrasiya Universitetinin dekanı olmuş və universitetdəki özbaşınalığa etiraz etdiyi üçün işdən çıxarılan Əjdər Yunus Rızanın vaxtilə sosial şəbəkədə yazdıqları universitetin bazar qanunları ilə idarə olunduğunu bir daha təsdiqləyir. Tələbələri müraciəti ilə o bu sözləri yazmışdı. Bakı Avrasiya Universitetinin rektoru Nazim Hüseynlinin analoqu olmayan cədvəl oyunları ilə başınıza gətirdiyi oyunların bu semestrdə də təkrarlandığını görəndən sonra bugün iclasda rektora bu biabırçılığın başında siz dayanırsınız dedim. Bundan sonra heç bir qanuna hörmət qoymayan Nazim Hüseynli mənə işdən azadsan dedi. Sizə analoqu olmayan lalapiti cədvəllə yaz semestrini müvəffəqiyyətlə başa vurmağı arzulayıram. Lakin dekanın gedişindən sonra heç nə dəyişməyib. Olan Əjdər müəllim olub. Universitetdə qış, yay semestr imtahanlarından tutmuş qayiblərə qədər pul istəyirlər. Buradan belə qənaətə gəlmək olur ki, Nazim Hüseynlinin rəhbərlik etdiyi ali məktəbdə tədris prosesi olduqca aşağı səviyyədədir. Nazim Hüseynlinin həbs edilən MTN zabiti Teymur Quliyevlə yaxın qohum, daha doğrusu quda olduğu bildirilir. Nazim Hüseynli bu xəbəri nə təsdiq, nə də təksib etmişdi.